Avqustun 13-ü və 14-ündə qəbul imtahanları keçirilə bilər, ancaq bu tarixdə hələlik dəqiq deyil. Bunu Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlikə Abbaszadə buraxılış və qəbul imtahanları ilə bağlı keçirdiyi onlayn mətbuat konfransında deyib. Onun sözlərinə görə bunun üçün buraxılış imtahanlarının hamısının nəticələri elan olunmalıdır. Biz avqustun demək 13-ü, 14-ü ondan o tarixlərdə təxminən nəzərdə tuturuq ki, biz qəbul imtahanlarını başlayaq. İndi mən o tarixi dəqiq demirəm, mən yalnız təxminən deyirəm. Çünki bütün buraxılış imtahanları nəticələri də elan olunmalıdır. Eyni zamanda bu kontingent təzədən dəqiqləşməlidir. Və beləliklə biz qəbul imtahanları nəzərdə tuturuq. Avqust ayında 4 gün ərzində qəbul imtahanlarını da keçirək. Artıq illərdir ki, yazılmamış bir qayda var. İmtahan verməyə gələn şəxslə bərabər bütün ailə üzvləri, hətta yaxın və uzaq qohumları da gəlir. İndiki şəraitdə bəs necə olacaq deyənlərə isə Dövlət İmtahan Mərkəzinin sədri deyir ki, abituriyentləri müşahidə etmək üçün həmin abituriyenti müşahidə edən şəxs üçün də sənəd verilə bilər. Onları həmin ünvana müşahidə edən bir şəxs, ola bilsin bu valideyindir, ola bilsin bu böyük qardaşıdır, ola bilsin bu hansısa babasıdır, bilmirəm. Bir şəxs onları müşahidə edə biləcəkdir. Bu nəzərdə tutulubdur. Amma bir şəxs eyni zamanda da demək, abituriyentlər binaya daxil olandan sonra biz çağırış eləyirik müşahidə eləyən şəxslərə, valideynlərə ki, onlar binanın ətrafında toplaşmasınlar. Bugünə qədər 143 min insandan 3800 nəfəri müəyyən səbəblərə görə imtahanda iştirak etməyib. Onların arasında ali məktəblərə və orta ixtisas məktəblərinə sənəd verənlər var. Şagirdlər əsasən səhhətlərində olan problemlərə görə imtahanda iştirak etməyib. Bilura Mikayılı, Baku TV.